ters bucağda hoş görkəz tamaşaçılar. Korrupsiya. Zaman zaman Azərbaycanın da əziyyət çəkdiyi çox ciddi sosial bəlalardan biri. İddia edilir ki, bu yalnız bizim kimi ölkələrdə mümkündür və mövcuddur. Bunu iddia edən ölkələrdə isə mümkün deyil. Bugünlərdə Fransada başlayan yeni bir korrupsiya skandalı tam əksini göstərir. Özdə, inqilab sonucu öldürülmüş Liviyanın dövlət başçısı Müəmmər Qəddafinin də adı bu məsələdə hallanır. Fransanın keçmiş daxili işlər naziri Claude Guillon cinayət araşdırmasına cəlb edilib. O, polkovnik Qəddafidən naqd pul qəbul etməkdə təqsirləndirilir. Bu, Nicolas Sarkozy'nin Liviya diktatorundan milyonlarla pul almasına dair geniş korrupsiya araşdırmasının tərkib hissəsinə aiddir. 70 yaşlı Guillon 2007-ci il prezident seçkisi zamanı Sarkozy'nin işlərinə rəhbərlik edib və onun qələbəsinə nail olub. Əsas iddia budur ki, Müəmmər Qəddafi bu seçki kampaniyasını birbaşa maliyyələşdirməklə Sarkozy'nin dəstəyini əldə etmək istəyib. Hatırlayırsınızsa, 2011-ci ilin oktyabrında öldürülməzdən öncə Qəddafi iddia edirdi ki, onu devirmək istəyən Sarkozy'nin seçki kampaniyasını maliyyələşdirib. Konkret rəqəm də ifadə edilirdi. 20 milyon avro. Amma Fransa prezidenti onunla səs-səsə vermiş aparıcı qərb mediası iddia edirdi ki, Liviya diktatoru başını itirib, dəlidir, özünü xilas etmək üçün ağzına gələni danışır. Elə Qəddafinin diril tutulduğu halda öldürülməsinin də bu korrupsiya iddiamı ilə əlaqəli olduğu üzə çıxıb. Bir müddət öncə dünya mediası xəsisliklə də olsa onu Fransa xüsusi xidmət orqanları agentlərinin öldürdüyünü yazırdı. Amma sonradan hansısa qüvvə bu cür yazıların qarşısını almağa nail oldu. İndi Sarkozy hakimiyyətinin keçmiş daxili işlər nazirinin cəlb edildiyi korrupsiya araşdırması da göstərir ki, söylənənlər əsassız deyilmiş. Burada məntiqlə bir sual da ortaya çıxır. Niyə Sarkozy'nin Qəddafidən maliyyə yardımı alması indi belə ciddi şəkildə araşdırılır? Çox sadə bir səbəbdən. İki dönəm prezidentlik etmiş Sarkozy bir qədər dincəldikdən sonra siyasətə qayıdıb ölkə prezidentliyinə iddiasını yenidən ortaya qoyduğu üçün. Bəli, qərb demokratiyasının mahiyyəti elə budur. Siyasi iddiasını gerçəkləşdirmək istəyənləri həm də onların keçmişdə etdikləri qanunsuzluqları xatırlatmaqla susturmaq artıq normaya çevrilir. Elə Fransanın özündə bunun çox parlaq örnəkləri var. Belə örnəklərdən biri də Beynəlxalq Valyuta Fondunun keçmiş rəhbəri Dominik Strauss-Kahn'la bağlıdır. Yadınızda olar, 2012-ci il Fransa prezident seçkisi öncəsi real namizədlərdən biri də Kahn idi. O, iddiasını açıqlayan kimi barəsində kompromat hazır oldu. Sən demə Kahn, New York'da oteldə bir qara dərili xadimə qıza təcavüz edibmiş. Nəticədə bu şəxs Beynəlxalq Valyuta Fondundan uzaqlaşdırıldı, ümumiyyətlə siyasi kariyerası bitirildi. Onu da qeyd edim ki, Strauss-Kahn'la bağlı iddiamlar sonradan təsdiqini tapmadı. Yəni anlaşılan odur ki, Fransada əslində normaya çevrilmiş korrupsiya və bu kimi hallara göz yumulur. Amma bir yerə qədər. Ta ki, cinayətə bulaşmış şəxs müəyyən mərkəzlərin razılığı olmadan siyasi iddia ilə çıxış etmiş olsun. Deyəsən, qonşu Niderland Krallığında bugünlərdə Ədliyyə Naziri Ifo Opstelten'in istifa verməsi də bu qəbildəndir. Gələn məlumatlarda deyilir ki, Opstelten hələ 2001-ci ildə bir uyuşturucu tacirinə 2 milyon avrodan çox vəsaitin ödənilməsinə görə iddiamlarla üzləşir. İş ondadır ki, həmin ödəmə uzun müddət ictimaiyyətdən gizli saxlanılıb. Yalnız bu yaxınlarda üstü açıldıqda isə Ədliyyə Naziri saxta rəqəmlər səsləndirməklə işi örtbastır etmək istəyib. Amma ortaya çıxan sənədlər onun yalanını da aşkarlayıb. Daha maraqlı məqam isə odur ki, bu olayın üstünün açılması okeanın o tayındakı ABŞ-ın uyuşturucu tacirləri ilə dövlət səviyyəsində iş birliyini bir daha gündəmə gətirib. Qarşılıqlı şərtlər əsasında Meksika rəsmilərinin iştirakı olmadan, onlara xəbər verilmədən ABŞ Uyuşduruculara Qarşı Mübarizə Agentliyinin nümayəndələri Meksika ərazisində kartellərin təmsilçiləri ilə görüşüb. Görüşlərdə onların rəqibləri haqqında bilgi əldə edilib. Əlavə olaraq uyuşturucu daşıyıcıları haqqında daimi bilgi almaq üçün şəbəkə qurulub.
Bütün bunların karşılığında Meksika'daki işbirlikçi kartellərə öz əməllərini davam etdirmək üçün şərait yaradılıb, onların üzvləri ilə bağlı Amerika Birləşmiş Ştatlarında qaldırılmış cinayət işləri qapadılıb. Hər şey gün kimi aydındır. Yəni ABŞ dövləti uyuşturucu tacirləri ilə masa arxasına oturub, razılığa gəlib, onların ticarətinə şərait yaradıb. Deyirəm, hardan hara gəldik. Avropa demokratiyasının beşiği olan Fransa'da herkesin bildiği korrupsiya əməllərinin əvvəl inkar edilib, sonradan dövriyəyə bırakılması. Niderland'ın uyuşturucu tacirinə yüksək məbləğdə kompensasiya ödəməsi və bunu gizli saxlaması. Ardından da ABŞ kimi çox iddialı bir dövlətin açıq şəkildə uyuşturucu tacirləri ilə iş birliyinə getməsi. Maraqlı faktlardır. O da maraqlıdır ki, dünyada korrupsiyaya karşı mübarizə apardığını iddia edən beynəlxalq təşkilatlar nəsə bu olaylara da çox təmkinli yanaşırlar. İndi təsəvvür edin ki, bu cür o halların mində biri Azərbaycanda olaydı. Dünyanın altı üstünə çevrilməzdi mi? Gecəniz xeyrə qalsın.